yeni xəbəri rəsmi YouTube kanalının dəyərli izləyiciləri hər vaxtınız xeyir videomuzu bəyənib yorumlarda dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Zəlzələ Masallı və Cəlilabad rayonlarının inzibati sərhəddində baş verib. Bunu redaktor Azad Respublika Seismoloji Xidmət Mərkəzinin mətbuat xidmətinin rəhbəri Vüsalə Rafiq qızı bildirib. İlkin məlumata görə magnituda 4.9 dərinlik 13 km olub. Zəlzələ episentrdə 4, ətraf rayonlarda 3 bala qədər hiss olunub. Azərbaycan Milli Elmlər Akademiyası nəzdində Respublika Seismoloji Xidmət Mərkəzindən zəlzələ baş verdiyini təsdiqləyiblər. Mərkəzdən redaktor Azza verilən məlumata görə zəlzələ Cəlilabad rayonu ərazisində qeydə alınıb, magnitudası 5-ə yaxındır. Zəlzələ Yardımlı və Lerikdə hiss olunub. Beyləqan və Saatlıda zəif hiss olunub. Azərbaycanda zəlzələ baş verib. Redaktor az xəbər verir ki, zəlzələ saat 01:23-də Cəlilabad rayonunun Göytəpə şəhəri ərazisində 5 bal gücündə qeydə alınıb. Bununla bağlı mobil telefonlara bildirişlər də gəlib.